Mayın 9-da Xətai rayon məhkəməsində Abzas Medianın direktoru Ülvi Həsənli, baş redaktoru Sevinç Vaqif qızı və Məclis İnfo platformasının rəhbəri İmran Əliyevin ev dustaqlığına buraxılması barədə vəsatətlərə baxılıb. Məhkəmə vəsatətləri təmin etməyərək jurnalistləri həbsdə saxlayıb. 7 ay yaxındır ki, həbsdədir və Ülvinin özü ilə də bağlı xüsusi bir istintaq hərəkəti keçirilmir. Həm də bilirsiniz, bir yaşlı qızı var, ailəsi var, ailəsindən sıx ailə bağları var. Və biz də məhkəməyə müraciət etdik ki, ev dustaqlığından bağlı qəti imkan tədbiri seçilsin və istintaq da çağıranda, məhkəmə də çağıranda məhkəmədən yayınası deyil, məhkəməyə gələcək. Əgər gəlmərsə, yayınarsa o zaman barəsində başqa qəti imkan tədbiri seçilsin. Çox təəssüf ki, məhkəmə bizim bu vəsatətimizi təmin eləmədi. Artıq səhv etməmişsə 3-cü vəsatətimizi veririk, amma məhkəmə yenə təmin eləmədi. Həbs olunanların vəkilləri bildiriblər ki, jurnalistləri həbsdə saxlamaq üçün maddi və prosessual əsaslar yoxdur. İmranın da yaşadığı yer bəllidir. Bilirsiniz, evində də axtarış aparılıb. İndiyə qədər heç vaxt heç bir cinayət əməlində ittiham olunmuyor. Bu birinci dəfə idi o tutulmuşdu. Ona görə biz müraciət etmişdik ki, onun barəsində ev dustaqlığı qəti imkan tədbiri seçilsin. Eyni ilə də əgər yayınarsa növbəti, məsəl üçün, həbs seçilə bilər. Amma çox təəssüf ki, məhkəmə bunu təmin eləmədi. Jurnalistlər məhkəmədə fəaliyyətlərinə görə həbs olunduqlarını bildiriblər. Demək bildirdi ki, onun barəsində cinayət işi başlanmasına baxmayaraq, o hər hansı bir cinayət törətmədiyi üçün Azərbaycana gəlibdir və onun və həmkarlarının həbsi araşdırma yazılarına görə cəzalandırmadır və azad mətbuatın boğulmasıdır. Məhkəmə qərarlarından apellyasiya şikayət veriləcək. Abzas Media ilə bağlı cinayət işi üzrə ötən ilin noyabrın 20-sində saytın direktoru Ülvi Həsənli həbs olunub. İstintaqın həmin gün onun evində və Abzas Medianın ofisində axtarış apardığı və ofisdən 40 min avro pul tapıldığı bildirilir. Həmin işi üzrə saytın baş redaktoru Sevinç Vaqif qızı, direktor müavini Məhəmməd Kekalov, jurnalistlər Nərgiz Absalamova, Elnarə Qasımova və araşdırması jurnalist Hafiz Babalı da həbs olunub. Məclis İnfonun rəhbəri İmran Əliyev isə bu il aprelin 18-də həbs olunub. Onların hamısına Cinayət Məcəlləsinin 206.3.2-ci öncədən 51 qrup şəxs tərəfindən qaçaq malçılıq maddəsi ilə ittiham verilib. Həbs olunan jurnalistlərin heç biri özünü təqsirli bilmir, həbslərinin peşə fəaliyyətləri ilə bağlı olduğunu bildirirlər. Azərbaycan rəsmiləri isə ölkədə mətbuat və söz azadlığının təmin olunduğunu, heç kimin fəaliyyətinə görə təqib edilmədiyini bildirirlər.